Mənim bir dostunu dəvət edəcəm, əziz tədbir iştirakçıları. Bu gün aramızda iştirak edən bir xüsusi qonağımız var ki, məndən istəyiblər, həmin qonağa söz verim. Söhbət İlham Qarabağlıdan gedir. İlham müəllimə hörmətlə salamlayıram və yanımıza dəvət edirəm. Hamınızı salamlayıram. Şəhid ailələrinin qarşısında baş əyirəm. Bütün cəmi şəhidlərimizi Allah Taaladan rəhmət diləyirəm. Bizim başımızı uca elədilər. Neçə illərdir ki, başımız aşağı idi. Allah onlara qərin gəlin rəhmət edəsin. Yerləri beşdə olsun. Qazilərimizə can sağladı. Allah onlara ömür versin. Allah səbir versin sizə. Eşim, acım. Yenə deyirəm. Yəni, belə bir zirvədir ki, sizin övladınız o zirvəyə çatdı. Bir daha, yəni rəhmət deyirəm. Bütün şəhidlərimizə.